Bugün şair Südabə İrəvanlının doğum günüdür. Südabə İrəvanlı Aşıq Pəri Məclisinin üzvü, Mirvarid Dilbazi Poeziya Məclisinin Poeziya Şöbəsinin rəhbəridir. Ürəyi vətən eşqi ilə döyünən şairin 5 şiirlər kitabı işıq üzü görüb. Tale yollarının naxışı gözəl, ömrünə şimşək tək çaxışı gözəl. Ad gününü mübarək Südabə xanım, sənə könüllərin baxışı gözəl. Südabə xanımı Aşıq Pəri Məclisi adından, Mirvarid Dilbazi Poeziya Məclisi adından ürəkdən təbrik edirik. Can sağlığı, yaradıcılıq uğurları diləyirik. Südabə İrəvanlı öz poetik bəhrələri ilə könüllərə sığal çəkir. Yurt və vətən sevgisini qəlblərə yazır. Onun şiirləri dağlardan süzülüb gələn gür poeziya çələngidir. Südabə İrəvanlı şiirləri ilə oxucunu özünə cəlb eləməyi bacarır və bacarırsa nə gözəl. Südabə xanımı gördüm, tanıdım, sevinç dolu, sevgi dolu anlar yaşadım. Həyatda çox ağrılar görüb, çox acılar yaşayıb Südabə xanım. Amma üzülməyib, həyat eşqi bütün ağrı acılarına sinə gəlib, qələmə sarılıb, xoşbəxtliyini şiirlərində tapıb, sevincini, kədərini varaqlara səpələyib, dinçlik tapıb, beləcə yaşamağı bacarıb. Südabə İrəvanlı yazır ki, səbrim qurtarıbdır, qalmayıb dözüm. Mən üz tutub düz göyçəyə gedəcəm. Doğrasa da yağı məni, yad məni, yolu tutub üz göyçəyə gedəcəm. Allah deyib, düz göyçəyə gedəcəm. Yurt həsrəti onun yaradıcılığı boyu içindədir, ömründədir, qəlbindədir və bütün ömründə bərqərardır. O, istəyinə, arzusuna çatmaq üçün, göyçəyə getmək üçün canını verməyə hazırdır. Onun ən böyük arzusu vətənə qovuşmaqdır. Göyçə də bir vətən simvoludur onun üçün. Onun bu arzusunun qarşısında heç kəs, heç nə dura bilməz. O, bu yolda ölümə hazırdır. Şiirlərində vətən həsrəti, yaradıcılığı boyu müşayiət olunur. Göyçə onun üçün vətəndir. Südabə xanıma deyirəm ki, əziz bacımız, hər sabahın xoş müjdəli xəbərə, gün ortaların can deyən istəklilərinlə dadılı süfrəyə, axşamların ay nurundan süzülən nurlu təbəssümlərlə dolu xatirələrlə süslənsin. Təbrik edirəm və ona yazdığım bir şeiri təqdim edirəm. Dərdi kaman oldun, qəminey oldun. Ömrü başdan başa bir giley oldun. Arzuya, ümidə, əlfbey oldun. Sinəndə gül açdı dağlar, Südabə. Ağrı zilin oldu, ahbəmin oldu. Bu küskün xəyallar aləmin oldu. Səsin bu dəryaya bir gəmin oldu. Yelkənin dil açar, ağlar Südabə. Nə ömürdən, nə də gündən doymadın. Nə də çarə üçün qapı döymədin. Öz havana, özün yandın, göynədin. Bax o gündən sinən çağlar Südabə. Yurt həsrəti yuva dağı görübsən. Qəm yığnağı dərd ortağı görübsən. Yaxşı yaman, solu sağı görübsən. Ağlın sənə yolu sağlar Südabə. Bugün ad günündür. Bugün sevin, dərdlərinə dağ olsun. Üzün gülsün, qəlbin çil-çıraq olsun. Ad günündür, ruhun baxça bağ olsun.
güllü sözden çələng bağlar suda bə, qoy gül açsın o gül bağlar suda bə, qoy gül açsın o gül bağlar suda bə.